qələbənin, bu kubokun özelliği həm də ondadır ki, əgər əvvəlki illərdə, bəli, Qəbələ deyirik, iki dəfə Avropa Liqasının qruplarında oynayıb, amma o dönem həm də Qəbələnin maliyyə baxımından ən parlaq bir dövrüydü. Amma bugün biraz məhdud imkanlarla, əvvəlki olmayan imkanlarla baxırsan ki, Qəbələ kuboku da başı üzərinə qaldırır və bu bəlkə də 1-5 sevincdir. Qəbələ üçün də, Qəbələ rəhbərliyi üçün də indi bilirik, hər nə qədər Talih Heydərov prezidentlik vəzifəsindən geri çəkilsə də, amma Gilan Holdingin sponsorluğu davam eləyir və bilirik ki, Talih Heydərovun ürəyi həmişə Qəbələ ilə döyünəcək, çünki bu onun proyektidir. Və bu proyekt, hətta yenə edirəm, maliyyə vəsaitinin, maliyyə axının az olduğu bir dönəmdə də özünü doğruldur.